sesle beni, bıçağına tez dedim. Neden sesle sesle beni, harayına hay verim. Neden sesle sesle beni, bıçağına tez şirin Layla sesi gelir, körpe uşak der,
gözlerim sevinir. Susun, susun, susun. Çok danıştız, çok. Bense derdime çare varsız diye dinledim. Biraz da susun. Biraz da ben danışım. Derdime sizlere bir de anladım. Danışın Azerbaycan. Çağırdı semala, buğdlar məni. Dağladı sinemi, şimşeyler məni. Çağırdı semala, buğdlar məni. Dağladı sinemi, şimşeyler məni. Dönüp ucalarda bir qartala mən. Çıxdım dağlara, dağlara. Endim dağlardan, döndüm rüzgara, estim denizlerden, denizlerden, denizlerden. Ben döndüm tufana, bir kasırgaya, direndim göylere, göylere, göylere. Ben endim dağlardan, döndüm rüzgara, estim denizlerden, denizlerden, denizlerden. Sinesi yaralı bir kartalım ben. Kırılmış kanadlı kartalmayam ben. Sinesi yaralı bir kartalım ben. Kırılmış kanadlı kartalmayam ben. İndim dağlardan, döndüm rüzgar. Tordayam, qarabəxt, başı bəlalı, hər an zordayam.
imdat dilediğim göylerden de küskünem. Ümitsiz, güvensiz, yaman haldayım. Çırpın, yaralı kartal, çırpın. Belki seni boğan torları kırıp atasan. Çırpın, yaralı kartal, çırpın. Belki bir gün semalarda yeniden pervazlanıp uçasan. Salam, akşamınız xeyir, hörmətli vətənlərim. Əs-salamu aleyküm və rəhmətullah və bərəkətuhu. Allahın salamı, salamatlığı, rəhməti və bərəkəti cümləmizin üzərinə olsun inşallah. Əs-salamu aleyküm və rəhmətullah və bərəkətuhu. Belə bir efir idarə elədiyinizə görə mən sizə təşəkkür edirəm. Deməli, Qurban bəy, eşitdiniz də Nur Məhəmməd bəyin dedikləri insanın, baxın, güya ki müsəlmandılar. Ərəb ölkələrindən gəlirlər o zəngin insanlar. Baxın, onlar gəlirlər insana, baxır zahiri görkəminə görə onun daxili orqanını seçirlər. Mən inanın ki, mən heç bir yerdə mən nə rəsmi, nə qeyri-rəsmi, mən bunların heç birinə rast gəlməmişdim belə faktları. Necə yəni, belə müsəlmançılıq mı olar, belə dünya mı olar? Buyurun Qurban bəy, xoş gəldiniz. Buyurun söz sizdə, zamanı itirmədən sözü sizə verək. Və mən istəyərdim ki, siz də Uyğur qardaşlarımızın dedikləri ilə barədə qısa münasibətinizi bildirəsiniz. Ondan sonra biz Azərbaycan Xalq Hərəkatında nələrin baş verdiyi ilə əlaqədar söhbətimizi davam elətdirərik. Buyurun Qurban bəy. Təşəkkürlər İlham bəy. Çox sağ olun. Mən minnətdaram sizə də, tamaşaçılara da. Sizə xüsusilə minnətdaram ki, bugün çox həqiqətən də gözəl bir veriş apardınız. Mən gözümü çəkmədən oturub bayaqdan bilə qeylənib qalmışam burada. Kameranın qarşısında. Əvvəla qonaqlarımızı mən qiyabda olsa salamlayıram, minnətdarlığımı bildirirəm. Buradan bir məsələ istəyirəm, aydınlıq gətirəm. Bizim tamaşaçılar bugün bizim baxış sayın azlığından çoxlar rahatdırlar, gileylənirlər. Mən istəyirəm bu şeyi hamı başa düşsün. Əsəm ətənlər, dünyada ağılsa da biz qarşımıza qoyduğumuz öz proqramımızı addım-addım olduğu kimi icra edəcəyik. Biz o mövsümü televiziya deyilik, gündəm televiziyası deyilik ki, bugün bir hadisə baş veribdir, tez onu çıxaraq manşetə, nə biləyim, cəmatın diqqətini cəbili yox. Bizi o televiziyalarla qarışdırmayın. Uyğur qardaşlarımızın problemini biz həmişə işıqlandıracaq, həmişə onların yanında olacaq. Baya bir dostum siz efir gedə-gedə mənə yazmışdı ki, öz problemimizi həll eləmişik ki, indi də Uyğurların problemini həll eləyirik. Əsəm vətənlər, təbii ki, bu cahilanə söhbətləri mən gözəl başa düşürəm. Yaxşı anlayıram adamların indiki vəziyyətini, psixoloji durumunu. Əvvəla bu verişlərlə biz Uyğur qardaşlarımızı xilas eləmirik. Biz özümüzü xilas eləmək üçün iş aparırıq həm də. Biz təbliğat aparırıq, təşviqat aparırıq. Dünya ictimaiyyətinə çatdırmaq istəyirik ki, Çində belə bir xalq var, 30 milyona qədər bir xalq zülm altındadır. Şərqi Türkistan Türk dövlətidir, əziz vətənlər. Və biz onların da xilası ilə bağlı əlimizdən nə gəlir onu eləməliyik. Bugün mənim əlimdən bu gəldi, bunu elədi. Mən o dünyada hesabat verəcəyim, deyəcəm ya Allah, mənə verdiyim bu dili, başı, gözü, ağlı, müsəlman qardaşlarım zülm içində idi, onların dərdlərini ən azı car çəkməyə sərf elədim, çalışdım, çağır-bağır saldım. İlə maslar nə olalı bir müsəlman qardaşımla əl-ələ verib, Uyğur qardaşlarımın, müsəlman qardaşlarımın dərdini dilə gətirdim. Bunu deyəcəyəm mən. Amma burada önəmli olan başqa bir məsələ var. İlham bəy, istərdim ki, tamaşaçılarımızın diqqətini cəlb edeyim ona. Diqqətlə baxsa görərsiniz ki, SSR-i vaxtında bizim başımıza açılan oyunlar, Heydərizm vaxtında bizim başımıza gətirilən müsibətlər Çində də onların başına gətirilir.
Sadəcə olaraq forması, məzmunu dəyişikdir. Ən maraqlısı isə, bizim üçün ən vacib olan odur ki, Uyğurlar da bizimki kimi eyni problemləri yaşayırlar. Təşkilatlanma problemləri var, parçalanma problemləri var, bir araya gələ bilməmə problemləri var, eyni şeyi yaşayırıq. Biz onların təcrübəsindən öyrənməliyik, onlar da bizim təcrübəmizdən öyrənməlidirlər. Bir əgər biz Qarabağ problem məsələsində Ermənistanla üzbəüz gedən bu müharibədə tək qalmaq istəmiriksə, təklənmək istəmiriksə, mütləq qardaşlarımızın dərdini bir dilə gətirməliyik ki, bizim də ağır günümüzdə ola, bizim yanımızda olsunlar. Açıq demək lazımdır. Bütün xristiyan dünyası durub Ermənistan arxasında. Rusiya ilə Avropa bir-birinə qarşı nə qədər düşmən kəsilsələr də Ermənistan məsələsində bir dəfəli qulağını sıxırıq elə. Heç bir vaxt Ermənistanın təəssübün verməyəcəklər. Ta o vaxta qədər onlar bu siyasətdə davam edəcəklər ki, görsünlər ki, deyəsən azərbaycanlılar şəhid olmağı can atırlar. İkisi üçü Azərbaycandan biri də Ermənistandan ölməklə belə getsə Ermənistanda erməni adam qalmayacaq. Bəlkə onda duralar, bəlkə onda ağılları başlarına gələ. Qafqazdan erməni toxumunun kəsilməməsi üçün duralar deyirlər, hə, biz qanmadıq, səhv elədik, geri çəkildik. Qaydın əvvəlki sərhədlərində İrəvana gedin. Bunun başqa yolu yoxdur. Əslən, əmvətənli azərbaycanlılar, bunu mən deyirəm, bilərsiniz. Biz ortalığa şəhidlik ruhunu qoymasaq, torpağımız xalç olmayacaq. Çünki, bir baxın, xalqımızın beynəyə yeridirlər. Yox, bütün dünya bizə qarşıdır. Dünya bizə qarşıdır. Qarabağ problemi bizim neyil ki? Çünki bunu Rusiya əll eləyibdir. Hamısı kökündən yalandır. Qardaşım, biz Qarabağı azad eləmək üçün şəhid olmağa hazır olsaq və şəhid versək, dünya görəcək ki, bu gedişdən ermənin toxumu kəsiləcək. Və biz bu prosesdə arxamızı gücləndirməliyik. Necə gücləndirməliyik? Uyğur qardaşlarımızla, Pakistanla, İranla, Türkiyə ilə, bütün İslam dünyası ilə biz iş görməliyik. Amma biz nəyini edirik? Buraxmış dövləti başlı başına, cinayətkə qruplar alıb ərələ, ölkəni dağıdırlar, talan edirlər, səni ermənin qarşı çöktürürlər, müsəlman dünyası ilə sənin aranda dərin bir uçurum yaradırlar, Nardaranda əməliyyət keçirir. Hicaba qarşı bu hərbə ilə edir. Əzanın səsini kəsir. Sən bu əxlaqla, bu yanaşma ilə İslam dünyasının, Türk dünyasının dəstəyini ala bilərsənmi? Əslən vətənlər, İrana qarşı bu qədər aparılan düşmənçi təbliğatı nəticəsində sən İrandan dəstək ala bilərsənmi? Sən İranın düşmənlərin yanında olursansa, o da sənin düşmənlərin yanında olacaq. Biz ümumiyyətlə İslam və Türk dünyası ilə siyasətimizə yenidən baxmalıyıq. Bütün qonşuları qardaş eləməliyik, uzaqdakıları isə dost eləməliyik, hamısını. Və bizim buna kifayət qədər imkanımız var. Həm geosiyasi mövqeyimizə görə, həm də maddi yeraltı və yerüstü sərvətlərimizə görə. Bugünkü bizim mövzumuz, İlham bəy deyəsən, maskasızlar mövzudəndə. Mən mikrofonu demişəm, ama söndürməyiz seç vaxt. Mikrofonu mən ona görə söndürdüm. Burada yazı yazıram, kağızın kışılısı gəlir. Amma mövzumuza keçməmişdən, mən orada bir Abdülhamid bəyin danışığında, söhbətində gördünüz də o necə bir mübarək dua elədi sonda. Allah ondan razı olsun inşallah. Deməli, o gördünüz Abdülhamid bəy 7 yaşında Quran hafisi olub, sonradan da 17 yaşında din alimi olubdur və bugün də Türkiyədə din dərsi deməklə məşğuldur. Bu adam nə deyir? Fikir verdiniz, bir müsəlman ölkəsindən Qurban bəy razılıq eləmədi. Əksinə kimlərdən razılıq elədi? Çindəki zülmə qarşı çıxdılarına görə. İngiltərə kimi xristiyan ölkəsindən. Avropada müəyyən ölkələrin adını çəkdi. Amerikanın adını çəkdi. Bilmirəm, o sizə necə bir gəldin ki, mənə şəxsən qəribə təsir elədi o. Baxın, bir müsəlman alimi, din alimi, İslam alimi, görüm, xristiyan ölkəsindən razılıq elədi. Amma bir müsəlman ölkəsinin adını belə çəkmədi. Buyurun, Qurban bəy, keçək mövzumuza bu maskasızlarla bağlı. Mən açığı
Bu termin mənə birinci dəfə belə çox qəribə alındı. İndi maska məsələsi aydındır. Amma bu maskasız məsələsi, bu maskasız aydındır da hər şey görülür. Bu maskasız məsələ birinci bu terminə bir aydınlıq gətirin. Burada nə bunu necə fikirləşmişsiniz? Bu nə deməkdir? Ondan sonra mövzuya keçək. Buyurun. Mən mövzuya keçməmişdən öncə icazə versəniz sizin bu son dediyinizlə bağlı münasibətimi bildirərdim. Mən fürsətdən istifadə edib bütün Xristiyan dünyasına minnətdarlığımı bildirirəm. Həqiqətən də İslam dünyasında faciə səsini olan insanlara sahib çıxan məhz bizim Xristiyan qardaşlarımızdır. Kitab əhlidir. Onlar bizim dostlarımızdır. Və bu günləri mənim yaşadığım bu İngiltərədə və Avropada yüz minlərlə müsəlmana sahib çıxan kimdir? Xristiyanlardır. Hə, deyə bilərsiniz ki, bizim ölkələrdə bu dözülməzli şəraitin yaradan da xristiyan dövlətləridir. Amma hər halda biz öz dövlətimizə sahib çıxsaq, bizim başımıza boyun gəlməz. Biz öz ətalətimizi, qorxaqlığımızı, laqeydliyimizi, ay xristiyan belə elədi, frankəs belə elədi, belə şeydən gizlədə bilmərik, qətiyyən. Burada bizim Adəm adı deyəsən, Adəm Əliyev adı tamaşaçımız gözəl bir yaxşı bir rəy yazıb. Yazıb Qurban müəllim, biz nə vaxt vuruşduq ki, dünya gücləri qarşı çıxdı. Adəm Əli, mən sizə minnətdaram. Doğrudan da məsələn məğzi budur. Biz nə vuruşduq ki? Biz vuruşduq Elçibəyin vaxtında. Heydər ilə gələn kimi qapıları bağladı. Vuruşan kişilər buraxdı, batalyonları. Getdi 94-cü ilin may ayında bir dənə atəşkəs imzaladı. Və bunu da sənə böyük bir siyasi uğur kimi qəbul elətdirdi. Özünü də dünya siyasətçi elan elədi. Millilidir. Ermənilərə şərait yaratdı ki, məhsullaşdırsın oturbaqları. Və bugün də indi aydın olur ki, Araz çayın üzərində işğal olunmuş torpaqların ermənilər tərəfindən daha yaxşı və rahat mənimsənilməsi üçün kommunikasiya xətləri quraşdırılır, körpülər salınır, su elektrik stansiyası, ermənilərə elektrik vermək üçün stansiya dikilir. Pulunu da sən verirsən. Bu maskasızlar, əsləmətənlər mövzusu olduqca ciddi mövzudur və Azərbaycan siyasətinin yeni mərhələyə qədəm qoymasına xəbər verir. Niyə İlham bəy maskasızlar? Bilirsiniz ki, biz bu fəaliyyətə başlayanda, əsən vətənlər, mən sizə demişdim ki, bizim qarşımızda bir çox işdə durur, vəzifələr durur. Amma əsas vəzifəmiz Heydərzimi aradan qaldırmaqdır. Heydərzimi aradan qaldırmaq üçün ondan sonraki ikinci ən vacib vəzifəmiz xalqın birləşdirilməsidir. Birliyimizdir, həmrəliyimizdir. Buna nail olmaq üçün isə ən böyük vəzifəmiz bu günə qədər, yəni 493-cü ildən başlayaraq, Azərbaycan xalqının birləşməyinə mani olan qüvvələri müəyyənləşdirib, ifşa eləmək, aradan qaldırmaq, təmizləmək. Yalnız biz bundan sonra birləşib Heydərzimə qarif edə bilərik. Başqa heç bir yolu yoxdur. Özü də anladım eləməyin. Kim sizə desə ki, bunun başqa bir yolu var, birinci sadəcə namusunu sahibsiz itlərə yedirdib. Başqa bir yolu zadı yoxdur. Özü də anlatmayın. Ay, seçki belə gəldi, mandat elə getdi, islahat belə gəldi, tədrici belə oldu, 100 minin mitik belə gəldi. Nəmi yol xətəsi versi İlham Əliyev. Bu nağıllar bitdi. Kimi xoş gəl gəlsin qulaqsın o nağıllara. Mənim nağıl dinləmək yaşım və vaxtım keçib. Sizi də əsən vətənlər anlatmaq fikrim yoxdur. Açıq həqiqətə çılpaq ortağa qoyuram ki, siz prosesin harada getdiyini, hansı vasitələr apardığımızı, hansı qüvvələrdən istifadə edəcəyimizi, kimlərlə yan-yana olduğumuzu görüb biləsiniz. Biz kifayət qədər bu iki ilə iş apardıq və maskalar hamısı töküldü. Cırıq-cırıq oldu, indi maskasızlıq dövrü başladı. Amma bu maskasızlıq tək müxalifətdə yerləşdirilmiş adamlarına aid deyil, əslən vətənlər. Diqqətləm ki, verin, bugün işğalçı rejim özü də artıq maskasını çıxardıb atıb, açıq şəkildə, açıq sifəti ilə, öz adı ilə, sənin gözünün içində baxa-baxa, deyibə mən buyam, sənin millət olaraq kökünü kəsib qazıyacaq amur torbaqlarda. Sənin varını, yoxunu, sərvətini keçirəcəyəm ələ, sən öz puluna, səni düşmənlərin qarşısında rəzil eləyəcəyəm, güçsüzləşdirəcəyəm, halsızlaşdıracaq. O, onu eləyir. Açıq şəkildə.
açık korrupsiya, açık rüşvet. Bütün dövlət orqanları başdan ayağa məhvul gedibdi. Strukturlar tamamen çöküb. Bir bakın, ordunu alıb elə başına koyubdu ermənilərin siyaseti yeridənləri, Rusun agentlərini, ermən agentlərini. Bir bakın, bütün dövlət orqanlarının rəhbər söz sahibləri hamısı 5-ci kolondur. Rusun agentləridir. Milyardlar uğurlanıb, bir bakın, Azərbaycan dövlət büzəsindən 100 dəfə çox pul aparılıb xaricdə yoxdur. Gənclərin işsiz, sənin gəncin bu günləri, gənc ailələr, qarınların hayındadırlar, vətən millət hayında deyirlər. İndi burada bəzi adamlar belə narazılar ki, niyə baxış azdır, nə bilim, niyə belədir? Əvvəla, dostlar, baxışın sayın azlığı sizi narahat eləməsin. Kanalımız yenidir, mən özüm də bəzən çətin tapıram. Adamların çoxu mənə yazırlar ki, tapa bilmirik, ona bir bizə kömək ilə xahiş edirəm. İkincisi, gördür bizdən də maraqlı, səviyyəli verişlər aparan kanallar var ki, tamaşaçılarımız haqlı olaraq sesimdir, rəqabət gedir, onlara baxırlar, burada bir şey yoxdur. Amma önəmli olan bir şey var. Azərbaycan müxalifətində artıq o maskara cırılandan sonra birbaşa maskası surətdə Azərbaycan xalq hərəkatına qarşı, bizə qarşı açıq təbliğat kampaniyası başlayıbdır və hakimiyyətin görünür bu yeni göstərişidir, bu yeni bir mərhələdir. Demən nə baş verir? Mən istəyirəm bunu deyəm, siz də diqqətlidən qulaq asasınız dostlar. Təbii ki, mənim əlimdə faktlar var deyə bu şeylər mən bilirəm, danışıram. Ayrı-ayrı WhatsApp qruplarına Bakıdan özünü dırnaqarası lider hesab edənlər Azər Freedom'ın hesabına tanınanlar, ona çoxdan ölmüşlər. Əslindən baxsanız çox da kürahı məndə görür. Amma mən bilirəm bu, bunu niyə elədim? Bu, xalqı fəallaşdırmaq üçün, ictimai şuuru silkələmək üçün bunu eləmək lazım idi. Amma adamlar efirə çıxandan sonra qiymətləri axtı, özlərini bazara çıxartdılar. Hakimiyyət onlardan başladı istifadə eləməyə. İskəndərdən başlamış ta bu günə qədər. Əzizim vətənlər, siz çox tezliklə AXE-nin əleyhinə, bizim əleyhimizə yeni-yeni hücumların şahidi olacaqsınız. Buna girirlər demək qruplara, bu WhatsApp qruplarına. Orada birbaşa AXE-nin əleyhinə təbliğat aparırlar. Məsələn, bir partiya sədri özündən başqa partiyasında ikinci, üçüncü adamı efirlərə çıxada bilməyən birisi çox həyatsızcasına AXE bir külək dəsti getdi deyə təbliğat aparır. Bununla kifayətlənmir. Müxalifətin daxilində olan başqa partiya sədrləri haqqında da şahilər yayır. Bir başqa qrupda, əzizim vətənlər, hələlik adımdan çəkmirəm, çünki adı bizim, bizə yaxın adamların adı ilə neynidir? Hələ də mən araşdırıram, görürüm, bu provokatordur, yoxsa həmin adam özüdür bu adam. Şahilər yayırlar ki, AXE dağılıbdır, dağılacaqdır karantindən sonra. Rəhim Qazevindən filan kəs filan gedəcək filan yerə, Mir Mahmud gedəcək filan yerə, qurban beləmsə olacaqdır. Diyanmadan bu şahiləri yayırlar. Əsən vətənlər, bilərsiniz ki, şəxsən mənlə Mir Mahmud Mirəlioğlunu ayıra biləcək, aramıza təfriqə salacaq qüvvə yoxdur Azərbaycanda. Bunda tam arxain olun. Bu qruplarda yayılan şahilər ki var, bunlar hamısı hakimiyyətin o mətbəxində hazırlanır və ötürülür. Xüsusilə də Rusiyada bu gedir. Hakimə dərsən vətənlər gözəl başa düşdü ki, biz niyə Rusiyadan başlamışıq? Bunu əla bildi. Niyəsə mən deyim, siz də bilin. Ara bir demişəm, bunu bir sistem halında düzdür. Mən gündəmə gətirməmişəm, amma istəyirəm, qısa da olsa burada sizə bir xulasa kimi deyim. Tarix sübut edibdir ki, tarix deyəndə mən tuturam nəzərdə sevgili Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin dövründən. Məkkədə Quran nazil olanda ilk dəfə sevgili Peyğəmbərimiz gördü ki, alınmır. Burada təşkilatlanma, təbliğat aparmaq mümkün olmayacaq. Niyə? Diktatura rejim var ölkədə.
dərəvəlikdir, cəhalətdir, nadanlıqdır. Həm insanlar arasında nadanlıq var, həm də idarə edənlər diktator və cahillərdir. Vəhşicəsinə insanlar döyürlər, öldürürlər, Peyğəmbərə qulaq asanları, təbliğ edənləri, bilirsiniz, ailələrin özlərinin başında nə oynatırlar? Neyindədir sevgili Peyğəmbərimiz? Hicrət elədi. Getdi Mədiniyə. Mədinədə təbliğatını apardı. Mədinədə ətrafını formalaşdırdı. Təşkilatlandırdı xalqı və qayıtdı günlərin bir günü döyüşsüz, zatsız Kəbəni fəth elədi. Ümrə adına gəlmişdilər, güya ümriyə icazə vermişdilər, amma gəldi həz ziyarətini, dostlar. Əslən vətənlər, biz də bunu gördük əvvəldən ki, Azərbaycanda bu işi qurmaq mümkün olmayacaq, çox çətin olacaq. Ona görə də başladı xaricdən. Bunu hakimiyyət o dəqiqə başa düşdü. Amma o dəqiqədəndə çox vaxtdır, vaxtından yoxdur, bir xeyli də müddət keçdi, biz o vaxtdan istifadə elədik. Buradan Peter'də bizə yardım göstərənlərə, bizə dəstək verən bazı və qardaşlarımıza salamlar deyirəm, təşəkkürümü bildirirəm. Moskvada, Nijni Novqorodda və başqa şəhərlərdə hakimiyyət gördü ki, təhlükə Rusiyadan gəlir. Dərhal öz adamlarını, əllərində milyonlardan pul, İlham bəy, göndərdilər Rusiyaya. O şəhərlərdə əl ala bildiklərini aldılar, qorxuda bildiklərini qorxutdular, onlara elə gəldi ki, bitdər şey, vəssalam. Azərbaycanların, Rusiyada yaşayan Azərbaycanların da qeyriyyət damarını kəsdilər. Bunlara belə gəlir. Amma əzizən vətənlər, bu elə böyük möhtəşəm qeyriyyətli millətdir ki, 100 dənə beləncə heyləriz, ona xeyri yoxdur. Bizim vətən olan məhəbbətimiz, bizim vətən sevgimiz, bizim o milli qeyriyyət hissimiz, Allah tərəfindən bəxtimizə qoyulan bir təbii keyfiyyətimizdir. Heç kəs onu bizim əlimizdən ala bilməz, ölümdən başqa. Yalnız şəhidliklə, yalnız bizi qətlə yetirməklə bu ruhu bizim əlimizdən ala bilərlər. Başqa cür mümkün deyil. Və mən buna görə də Rusiyada bugün bizə dəstək verən, təbliğ edən, bizə maddi yardım göstərən bütün qardaşlarımıza buradan salamlar deyirəm, təşəkkür bildirirəm. Çox sağ olun, var olun dostlar. Həsən vətənlər, tək İlham bəy, bu müxalifətdə olanlar maskasız işləmirlər. Dedim, hakimiyyətlə maskasını çıxarıb qoyub yerə. Açıq şəkildə, arazın üstündə, dediyim kimi, Erməniyə xidmət edəcək, kommunikasiya xətləri tikirlər, hazırlayırlar. Bəli, bəli. Mən də istəyirəm ki, xalqımız İlham bəy bunu görsün açıq şəkildə. Daha gizlənməyin vaxtı deyil. Əgər bu günləri Hətta görün, nə edirlər? Bugün sabah siz eşitsəz ki, Azərbaycan Xalq Hərəkatının ətrafında yeni qalmaqallılar başlayır. Qətiyyən, narahat ol eləməyin, indən deyirəm biləsiniz. Bax, indən deyirəm, əslə vətənlər, bunu bilin. O vaxt xatırızdadırsa, mən İskəndərdən sonra sizə dedim ki, hələn kimlər olacaq, kimlər olacaq? Mən bunları bilirəm. Amma faktım olmur deyəlim də sizə göstərmək üçün. Səbrindən gözləyirəm. Niyə? Mən əminəm ki, İlham bəy də bir iman əhli kimi gözəl başa düşür bu mənim elədiyim işin fəlsəfəsini. Mən bilirəm ki, haqq gec və ya tez qalib gələcək, naqq isə heç vaxt qalib gələ bilməz. Yanlış yoldulan adam gec və ya tez səhv buraxacaq. Haradasa bir açıq verəcək və biz onu ifşə edəcəyik. Necə ki, bu günə qədər hamısı ifşə olunubdur. Konkret sübut faktları ilə. Ya səsi ilə, ya video görüntüsü ilə, ya mesajı ilə, öz şeylə, etirafı ilə və s. Xatırlıysınız da, Əliyev var idi bir balaca siyasətçi. Dırmaşdı birdən bir gün efirə, başladı mənim ailəyimi az gələn danışmağa. Adamı mən gətmişəm, bu son siyasətdə mən fəallaşdırmışam. Adam yatmışdı, adam yuxudaydı. Adam çıxdı birdən bir efirə ki, ay qurban Məmmədov, sən asaram, kəsərəm, tam kimi əzərəm, nəyə edərəm, külək yaratdım, dalga yaratdım, nəyə edəm. Adam mənim sözlərimi öz dilində yeni bir formada ifadə eləməyə çalışır. Adam bütün əxlaqı, içi sürəti sudalığı. Və bu adamlar əzizən vətənlər artıq keçmişdə qalıb. Yəni, axeyin ətrafında, necə ki, Pənə Hüseyin gil
ay axı öldü, qırxı çıxdı, mındar oldu deyib, nə bilim biri deyib külə yaparı, biri deyib nə olub, ay bir dağıldı, parçalandı. Əsən vətənlər, bundan sonra da axeyinin daxilində və ətrafında bu oyunları hökumət aparacaq bu rejim. Buna hazır olun. Ruhdan düşmək lazım deyil. Bir tane yolun başlanğıcında, mən sizə açıq deyirəm. Yolun başlanğıcıdır. Görün başımıza nələr gəlir, qalxır, yenir, qalxır, yenir. Və belə-belə dalğavari bir prosesdir bu. Adam yatıbdır neçə illərdir. Azərbaycan xalq hərəkatını biz yaratmışıq. Azərfilm fəaliyyəti nəticəsində Azərbaycan xalqını sülkələmişik. Birdən-birə kimsə yuxudan durub, gəlib qoşulur bizə və qoşulandan bir 2-3 ay sonra, bir ay sonra və yaxud dərhal başlayır yeni ideyada təşkilər verməyə. Sən demə, bu gələnə qədər hər şey anormal imiş, bu gələndə nəsə düzəlməli, dəyişməli dünya. Adamdan soruşan yoxdur ki, ay yoldaş, səni aildən mənəm, səni bura gətirən mənəm. Sən yatmışdın, ya səni oyadıb göndəriblər bura, xüsus tapşırığına. Ya da yerin səhv düşübsən. Adam gələn kimi başlayacaqdı haqqüyə. Dostlar, bundan sonra da belə adamlar olacaq. Bu hakimiyyətin, rejimin projesidir, layihəsidir. Bir təşkilatın ətrafında nə qədər dedikodu salsan, o təşkilat bir o qədər etibarsızlaşar. Xalqın ona inamı tükənər, azalar. Ona görə mənim şəxsiyyətimə başladılar yalanla danışmağa, söyməyə, təhqir eləməyə, şəhər şəmata. Ən yüksək səviyyədə özləri çıxdılar, durdular üzümə yalanla. Amma bugünə qədər Allahın şükür olsun böyüklüyünə ki, özləri rəzil oldular. Öz istiləri, əxlaqları faş oldu. Çünki suhutların yoxdur olmayan şeysən, nətən suhut eləyəcəksən ki? O, qədim Çinlərin bir yaxşı sözü var, İlham bəy, yaxşı bilirdi, qaranlıq otaqda deyir, qara pişik tapmaq çox çətindir. Vay o gündən ki, otaqda da pişik olmaya. Cəndə axtar tap onu. Bunlar o işlə məşğuldurlar. Paylaşım, paylaşım, paylaşım. Ona görə də dostlar, indidən mən sizə deyirəm, Azərbaycan xalq hərəkatının ətrafında rejimin hazırlamaqda olduğu bütün oyunlar put olacaq. Artıq put olub, onu biləsiniz. Gəlirlər, daxil o bizim idarə heyətinə, 2-3 aydan sonra başlayırlar İskəndər Həmidovun oyundan təkrarlamağa, Əliyevləri təkrarlamağa, başqalarının Elşad Musayevləri təkrarlamağa. Onu bilin, heç kəsə mən imkan verməyəcəyim ki, Azərbaycan xalqını ruhdan salan nəsə bir iş görsün bizim ətrafımızda, ya içimizdə, daxilimizdə. İnşallah. Aparılan siyasətdə məqsəd İlham bəy, xalqı ruhdan salmaqdır və salam. Bir görün, bir partiya sədri çıxıb əgər, muşduluq kimi, sanki bir sevinç verici bir məluma xəbər kimi, deyirsə ki, ay gözünüz aydın, külə yaparıbdı axeyini, ölübdü, murdar olubdu. Görün bu adamın nə şəxsiyyəti yoxdur, ləyəqəti yoxdur ki, adam qəm çəkməkdən, narahat olmaqdan ilahi, bax, axeyə də olmadı, əmrə gəlmədi. Bəs necə deyəcək bir xalqı qaldıraq, bir rejim necə xilas olacaq? Belə düşünməyə bəzlə adam sevinir, soruşan yoxdur ki, ay namusu itiyyən, bəs sən niyə sevinirsən bu şey, əli doğrudan da belədirsə. Bax, deyək ki, qurban mədə bir iş aparır, İlham Aslan oğlu ilə. Sən kənardan baxsan, görürsən ki, biz pis iş aparıq. Neyinə məlisən? Əgər sən inanırsan ki, biz zərəli iş aparırıq, sən bizim əleyhimizə döyüşməlisən, bunu döyüşmürsənsə, sən ləyəqətsiz adamsan. Sən xalqın düşmənirsən, sən çıxmazsan xalqın qabacaq xalqı, yəni nəyə? Bu İlham Aslanı olan Qurban Məhmədov zərəli iş aparırlar, səhv yoldadırlar. Yox, əgər sən görürsən ki, biz xalqın xeyrini iş aparırıq, Heydərizmin əliyyəni iş aparırıq, Heydərizmdən xilas olmaq üçün bu xalqı nəsə eləmək istəyirik, amma bacarmadıq. Baxın, əlimizdən gəlmədi. Sən ən azı tərbiyyən əxlaqın varsa, sən doğruda dürüst kişisənsə, sən ən azı təəssüf bildirməlisən ki, çox heyv, İlham bəyindən Qurban bədə bazarmadı. Necə ki, biz 20 ildir bazarmırıq, buna da bazarmadılar. Düzdür mü İlham bəy? Yalan deyirəmsə, bəd deyirəm Qurban, yalan danışırsan. Normal insan, əxlaqlı adam, yəni xalqın düşünən ki, belə düşünməlidir. Məsələn, mən 2015-ci ildə Kəbədə Allah evinin qabağında
Dua namaz kılmışam, dua eləmişəm ki, ilahi, sən müsabatı pasaramağa qoyma. Və Əli Kərimli mesaj yazmışam, ben düz Kəbə evin qabağında ilanmayın, Allah'a and olsun. Namazı qırıb çıxmış, qalxmışam orada o ikinci bir yuxarı mərtəbə var, oradan baxa baxa yuxarı insanlara, oradan mesaj yazmışam ki, ey Əli Kərimli, müsabatın dağılmasına imkan verməyin. Qoymayın, müsabatın dağılması axı dəfə də məhv edəcəkdir. Rəqabət bu yutaradan qalxacaqdır. Yazmışam, qalır, onun da mesajında var, mənim də mesajımı saxlayırıq. Bu mənim əxlaqım, əziz vətənlər. Çünki mən bir partiyanın, müsabat partiyasının sıralarında olan on minlərlə o vaxtı, həqiqi müsabatçı ki, bugün tarımar olub, dağılıblar dünyanın hər yerinə, onların partiyasının dağılmasını millətim üçün fəlakət görürdüm. Və necə ki, oldu. Parçaladılar, sevinə-sevinə bunu elədilər. Dağıtdılar partiyaları, sevinə-sevinə elədilər alçaqlar. Mən isə narahatam. Bu məlumatı işləndə məni qəm basır, məni qüssə basır. Ki, niyə bu partiyalar bu günə düşür? Niyə? Axı, mən istəyirəm mənim xalqım təşkilatlansın, heydərizindən xilas olaq. İndi bu gədə-gədə çıxıb ortalığa. Bunlar görəsə deyə sevinirlər ki, axı yoxdur ki, bax elə, axı elə aparıb. Bir də axı küləyə aparır, bir də axı elini, nə bilim, mırdar olubdu, qırxı çıxıbdı. Soruşuram o deyənlərdən, sizə doğrudan da təmiz kişisizsə, sizə əgər zəndiriniz bu rejimin əlində deyilsə, rejimdən bu xalqı xilas etmək ideyasını, ən azı niyyətini ortaya qoyan bir təşkilatın, bir şəxsiyyətin, bir qrupun, nə bilim, bir kətlərin, bir fəylənin məlubiyyətindən siz kədərlənməlisiniz, yoxsa sevinməlisiniz. Binamız kədə elə bil ki, erməni deyə bu, göy erməninin bir məğlubiyyəti olubdur. Bu, ona sevinir ki, aha, əla, erməninin Daşnaqsu partiyası dağıldı. Kefsədi, urra, urra. Ay millət, ayılın, başa düşün. Görün, hansı əxlaqlı gədə-gədə bugünləri siyasət meydanında girbat oynadır və xalqın beynini qarışdırırlar. Bütün qruplarda mənim əleyhimə və axıyyət əleyinə Mirmabın Miraloğul əleyinə işlər aparılır. Söyüş, təhqir, böhtən, yalan, dezinformasiya, elə şeylər uydururlar ki, adamlar vahimə düşsün ki, neçə də mənə İlhan bəy zəng eləyib ki, qurban bir doğu düz deyirlər, siz ayrılmışsınız ki, deyirəm, necə ayrılmışıq? Deyə bak, qruplarda deyirlər ki, Mirmabın Miraloğul getdi KXZP-yə, nə bilim, axıyyəni kimdir, öt apardı hansı tərəfə? Ay millət, axıyyə! Alma deyil, onu kimsə qoyur cibinə apara yiyyə, gəmirə. Axıya sənsən, Azərbaycan xalqıdır. Biz Azərbaycan xalqını hərəkətə gətirmək istəyirik. Pütövlükdə, siyasi mənsubiyyətlə nasıl olmayaraq. Haralıdır, kimdir, kimin qohumudur, bundan nasıl olmayaraq. Dilindən, dindən nasıl olmayaraq bütün Azərbaycan vətəndaşlarını hərəkətə gətirmək istəyirik. Bunun üçün də AXH yaratmışıq. Bu bir linkdir bizim üçün, link. Salacaq farkın bir tərəfindən qaldıracaq qaya kimi. Ki, qalx ayağa, qalx bu binamız gədələri təmizləyək ölkəmizdən. Vətənimizi xilas edək. Aydındır mı? Linkimiz əgər qırılırsa, əyilirsə, doğrudan da bu problemi həll eləmək istəyən adamlar necə keçirməlidirlər? İlhan bəy, xaric edirəm, siz deyəsiniz bu barədə. Bəlkə mən səhv deyirəm. Oldu. Allah razı olsun. İnşallah mən elək. Mən bu məsələdə çox rahatam. İnşallah Azərbaycan Xalq Hərəkatının fəaliyyəti ilə bağlı maniyələr də olacaq, o durğunluqlar da olacaq, bu söz-söhbətlər də olacaq. Amma mən çox rahatam işimizi qabağa aparacaq. Amma mən sizdən bir sorğu eləyəcəm. Bugün siz mənim qonağımsınız. Ona görə də üzrə hesab edin. Deməli, Qurban bəy, bu dırnaq arası siyasətçilərlə aydındır. Amma bir məsələni də deyim, tamaşaçılarımız da diqqətini bizə yönəlsinlər. Siz bayaq dediniz ki, ola bilər ki, başqa haradasa bir səviyyəli veriliş gedir. Ona görə bizim tamaşaçılarımız parçalanıb gedib, ora baxırlar, insanlarımız daha maraqlarını təmin edən verilişlərə baxırlar. Amma mən tam iddialı olaraq deyə bilərəm ki, bugün Azər Fridum olaraq, Oğuz TV olaraq ən səviyyəli yayımlanan verilişlər bizimdir. Heç bir verilişdə heç kimdə gəlib bunu bizə əksini, belə sizin o sözünüz olmasının əksini sübut edə bilməz. Heç bir bugünkü günə qədər yayımlanan verilişlərin heç birində hansısa bir, deyək ki, belə bizim üçün doğma olan Uyğur qardaşlarımızdan bir din alimi çıxıb canlı bir o cür formada, o qaydada
insanların zövqünü oxşayan dua eləməmişdi. Elə bu fakt kifayət edir ki, biz ən səviyyəli veriliş bizimkilərdir. Sadəcə seçim düzgün deyil. İnsanlarımız seçimi düzgün elə bilər. Onu da inşallah yəqin ki, Allahın izniylə onlar dönərlər. Özlərinin o deyək ki, o əsl haqqı görmək üçün yerlərini taparlar və bizim efri də arayıb axtarıb tapıb bizi izləyərlər. Qurban bəy, siyasətçilərlə aydındır. O dırnaqarası siyasətçilərlə aydındır. Bəs bizim ziyalılara, ola bilməz ki, Azərbaycanda deyir, bəzən mən də qızışanda deyirəm, ziyalı yoxdur, alim yoxdur. Öz də mən çox maraqlıdır ki, mən həmişə bu ziyalı, alim söhbətini eləyəndə mənim qeyri-ixtiyari, Qurban bəy, bilmirəm nədirsə bu. Yəni ki, burada yəqin ki, Allahın bir hikməti var. Nəsə mənim Sabir Rüstəmxanlı ağlıma gəlir. Bax, mən Azərbaycanda bu ziyalı adı çəkəndə çox maraqlıdır ki, mənim ağlıma Sabir Rüstəmxanlı gəlir. Bax, yaxşı, bu günlərin, bax, bilirsiniz də, bizim Azərfridumda ən boş qalan yerimiz haradır efrimizdə? O ziyalıların olacağı yer, alimlərin olacağı yer, şairlərin olacağı yer, bəstəkarların olacağı yer. Sıravi vətəndaşlarımız Allah razı olsun. Görürsünüz də, gəlib efrimizi sökürlər. Necə uçuşa gəliblər. Dünən Oğuz TV-də gördünüz də, insanlarımız nə cür, hansı haldadılar, hansı vəziyyətdədilər, necə gözəl belə bir efir sərgiləyə bildilər. Və bu ziyalılarımız o cümlədən də Azərbaycan Xalq Hərəkatı adında dünən o bir yaşlı o soydaşımız da zəng elədi efirə ki, barəş, da bundan gözəl ad nə? Tapıb qoya bilərsən sən bu təşkilata. Azərbaycan Xalq Hərəkatı. Bax, bu Azərbaycan Xalq Hərəkatına da yönələn yoxdur. Bizim bu ziyalılar, Qurban bəy, əgər bilmirəm, mən bilirəm ki, kifayət dərəcədə Azərbaycanda ziyalı var, bilgisi savadı olan, zəngin olan insanlarımız var. Bu ziyalılar hardadır, Qurban bəy? Buyurun. Mən edəmək istəyirəm ki, biz ziyalı sözüylə mütəxəssis və ali təhsilli terminlərini fərqləndirək. Bəli, fərqləndirək. Yəni, ziyalılıq ali təhsillə bağlı deyil. Yəni, o, təbii, təbii. Bu ziyalı deyəndə ki, biz bu sözdə hansı mənanı yüklüyür ya? O indiki bir danışıq və siz deyirsə ziyalı niyə yoxdur, ziyalı problemi nə ilə bağlıdır? Ziyalı deyəndə biz nə başa düşürük, kimi başa düşürük? Əsas o suala cavab verməliyik ki, kim bəli, ziyalı? Bəli, bəli, tamamilə doğru. Şəxsən, mən ziyalı deyəndə haqqı deyən adam başa düşürəm. Onun təhsili mənə adiyyatı yoxdur, o ali təhsillidir, çobanlıq, ümumiyyətlə yoxdur, məktəb görmüyüb, hərf tanımı dəxili yoxdur. Belə deyək də, kəndin mərkəzində heç bir savad olmayan, əlifba tanımayan bir adam gəlir, görür ki, polis vəhşicəsinə bir vətəndaşı döyür. O adam gəlir, polisə etiraz edir. Sənin bu döymək ixtiyarın yox, tüyüqün yox, niyə döyürsən? Etirazını bildirir. Bir müəllim də dərsdən çıxıb gedib, belə baxı görür ki, polis nə oyun çıxadır. Müdaxilə eləmir, çıxı gedir evinə. Kimdir ziyalı? O müəllim ziyalıdır, yoxsa savadı olmayan, hərf tanımayan, amma polisin qanunsuz hərəkətinə etiraz edən o adam. Bəli, bəli, haqsızlığa qarşı bəli. Ziyalı, ziyalı sözü kökündə ziya sözüdür, işıq sözü, nur sözüdür. Bəli, aydın. Lı, işıqlı. Ziyanın yerinə qoysan işıq, nur, olacaq işıqlı, nurlu. Nə deməli işıqlı, nurlu? Və mən hüquqşünasam. Siz hüquqşünasdınız. Bizim hüquqşünas olmağımız bizim nurlu olmağa kifayətdirmi? İşıqlı olmağa kifayətdirmi, İlham bəy? Qətiyyə. İlham bəy, sizinki kimi Azərbaycanda nə qədər sizdə hüquqşünas olar? Sizin kimi nə qədər prokuratura işçisi olar? Sizin kimi hüquqşünas diplomu olan nə qədər polis işçisi var? Nə qədər hakim var ki, olan da sizinki kimi diplomu var? Onlar da siz bildiklərinizi bilirlər. Sizdən də çox bilirlər. Sizdən də savadlıdırlar, məndən də savadlıdırlar. Amma nurları varmı? İşıqları varmı ki, paylasınlar başqalarına? Bax, siz bu günləri, üzr istəyirəm, mən bunu sizə tərif kimi demirəm, amma tamaşaçılarımız da mənim bağışlasın. Sadə misal deyə. Yox, mən də özümü rahat edirəm. Deyirəm, mən ona görə şey olsun. Bax, bu günləri siz
pis yaxşı hüquqda nə bilirsiniz? Həm onlardan, həm dindən, həm valideynlərinizdən, həm müəllimlərinizdən məhz öyrəndikləriniz yaxşı şeyləri bu efir vasitəsilə Azərbaycan gəncliyinin yolunu işıqlandırmaq üçün, Azərbaycan xalqının xilas yolunu işıqlandırmaq üçün, nurlandırmaq üçün, ziyalandırmaq üçün ziya buraxırsınız. İşıq verirsiniz. Bəs o birisi, hüquqşünaslar, diplom sahibləri hardadır? Onları da sizinki kimi ziyalı adlandırmaq olarmı? Qətiyyən yox. Ona görə də Sabir Rüstəmxanlı böyük şairdir. Mənim artıq nəzərimdə Sabir Rüstəmxanlı ziyalı deyil. Və buradan da deyirəm, mən Sabir Rüstəmxanlı ilə vaxtilə çörək təkəsmişik. Yaxında dostluğumuz var, bugün də münasibətimiz var. Mən bugünkü Sabiri ziyalı hesab eləmirəm. Ziyalı əgər bu günləri haqqı hüquqı hər gün tapdalanan xalqın yanında deyilsə, ziyalı əgər bu gün bilə-bilə seçki o saxtakarlığında iştirak edib, təyin olunan bir parlamentin mandatın cibinə qoyursa, ziyalı ola bilməz. Qətiyyən. Mən şəxsən Azərbaycan parlamentində 4.93-cü ildən bugünə qədər olanların heç birini ziyalı saymıram. Onlar cinayətkar qrupun, cinayətkar təşkilatının üzvləridir. Köməkçiləridir, təşkilatçılarıdır, yardımçılarıdır, vasitəçiləridir və s. O baxımdan, bu şair deyə ziyalıdır qətiyyən. Azərbaycanda şeir yazmağı bacarıb bidamusluq edən bir sınaq kişi var. Siz bilirsiniz, şeir yazıb əxlaqsızlıq edən nə qədər nadürüst var Azərbaycanda. Siz bilirsiniz ki, hekayə yazır, roman yazır. Amma ləyəqətini satan nə qədər Azərbaycanlı var? Kişili qadın aralarında hər cürəsi var. İndi o bir də hekayə yazır deyə mən ona ziyalı deməliyəm, qətiyyən. O binamusun biridir. O şeytanın sözün ideyasını yayır. Bir diqqətə baxsanız, Azərbaycanın bu günləri televiziyalarında, medialarında ziyalı kimi at oynadan bir çoxu Azərbaycan xalqın əxlaqına, mentalitetində zidd olan Avropanın əxlaq, Avropada da elə şey yoxdur. Məyyən bir əxlaqsız zümrə var da yer üzündə. Onların əxlaqını təbliğ edən əsərlər yazırlar, adım qoyurlar. Güya ki, bu ziyarı da nəsə yaratdı bu. Gətiyyən. Bir gün gələcək, Anarın 5 mərtəbəli evin 6-cı mərtəbəsi əsərini yandırıb onun qəbrini söyəcəklər. Bunu hamı arxayın olsun. Çünki o əsərin Azərbaycan xalqında heç vaidiyyatı yoxdur. Azərbaycan əxlaqına, dünya görüşünə, dininə heç bir əlaqəsi yox. Əksinə, cəmiyyətdə fahişəliyi və namussuzluğu, əxlaqsızlığı yayan bir ideyadır. Təbliğat vasitə eləyib onu yazıb, əxlaqsızlığı yayıb. Öz ailəsinin əxlaqın cəmiyyətə sirayət etmək edirlər ki, onları barmağını göstərən olmasın. Bu günləri Azərbaycanda ziyalı barmağla sayılasıdır. Niyə? Bunun səbəbləri başqadır. Biz sizlə bu günləri reallığı danışırıq ki, ziyalı var yoxsa yox. Mənim üçün, İlham bəy, ziyalı haqqı vaxtında deyən, vaxtında haqqı deyən, haqqın yanında olandır. Məzlumun yanında olandır. Mənim üçün ziyalı etalonu Həzrət Hüseyindir. Ziyalı anlayışını başa düşmək istəyən adam, mütləq görsün istənilən adamı Həzrət Hüseyinlə müqayisə eləsin. Tutuşdursun, nə dərəcədə Həzrət Hüseyinin həyatına, fəaliyyətinə uyğun gələcək, ona nisbətdə deyə bilərik ki, bu adam ziyalıdır yoxsa yox. Həzrət Hüseyin bilə-bilə ki, 100% özü və ailə üzvləri qətlə yetiriləcək, qanlara axılacaq. Dedim, mən Yezdə biyyət eləmərəm. Hacı Talib bilə-bilə ki, onu həbs edib işgəncə məruz qoyacaqlar, çıxdı tribunaya. Birbaşa İlham Əliyev üzrə dedi ki, sən cahilsən, alçaqsən, bir namussan, sən qanunları pozansan, sən mənim torpaqlarımı işğal edib alıb satırsan. Sözün dedi. Və bilə-bilə ki, onun başına min cür müsibət açacaqlar. Açdılar da, adam sözün bugün də deyilsə ərdə, mənim üçün ziyalı odur. Mənim üçün ziyalı Abicun Süleymanovdur. Mövsün Səmədovdur mənim ziyalım. Haqqı deyir, düzü deyir. Bu günləri mövzu xəndər yox. Onları mən ziyal saymıram. Bu günləri məsidə və axın kimi aş eşqinə
Başa keçənlər mənim üçün ziyalı deyil qətiyyən. Mənim ziyalım Hacı Talib Ağırzadədir. Mənim ziyalım Abgül Süleymanovdur. Mənim ziyalım Möhsün Səmədovdur. Mənim ziyalılarımın şahı Həzrət Hüseyindir. Mən bilmirəm Həzrət Hüseyinin neçə diplomu var idi. Bilmirəm onu mən. Hansı alimətdə oxumuşdu onu bilmirəm. Amma mən bilirəm ki Həzrət Hüseyin haqqı yaşatmaq üçün haqqın yanında oldu və haqq uğrunda da hər şeyini qurban verdi. Haqqı yaşatmaq üçün və haqqı yaşatdı. Zalimin qarşısında durdu. İslamın aradan getməməsi üçün, İslam, onsuz aradan gedəsi deyildi İslam. Amma İslamın min illər geri düşməməsi üçün Həzrət Hüseyin qurban verdi. Budur mənim üçün ziyalı. Bugün Azərbaycanda ziyalı çox azdır. Ziyalı qıtlığı var. Azərbaycanda şəxsiyyət qıtlığı var. Bunun da yenilən səbəbləri çoxdur. Bunu ayrıca biz mövzuda biz müzakirə edərik. İcazə versən, indən də elan edeyim əziz vətənlər. Sabah saat 21:00-da mən çalışacağım, gələn məsələdə vaxtınız olsa siz də qoşulasınız. İnşallah. Çox ciddi bir mövzunun müzakirəsindən başlayırıq. Bu barədə mən əvvəllər demişəm, amma çox adam nəsə başa düşməyib. Dəyərli vətənlər, Azərbaycanda indik yaranmış şəraitin düzəlməsi üçün, yəni heydərizmin aradan qaldırılması üçün fəallıq göstərən, istənilən formada, maddi yardımı ilə, ağlı ilə, başı ilə, hərəkəti ilə, fiziki gücü ilə, adamlarla bu prosesdə iştirak etməyən adamların gələcəkdə yeni Azərbaycanda hüquqi statusu ilə bağlı, hüquq və vəzifələri ilə bağlı yeni bir mövzu sabah müzakirə edəcəyik. İnşallah. Yəni, bir dəfə deyirdim, amən ki, ey Rusiyada olanlar, heydərizmin aradan qaldırılmasında bizə yardım etməyənlər, siz mütləq Azərbaycanda daşınmaz əmlak almaqdan məhrum ediləcəksiniz qanunverici əsaslarını, onu biləsiniz. Vəsilə tuta bilməyəcəksiniz. Azərbaycan iqtisadi həyatında mən sizə iştirak etməyə imkan vermərəm. Qətiyyən. Qoymayacağam bunu elə. Gedib İlham Əliyev kimi qumanın kəftə kəsən Moskvada. Burada da cəmaat kəsin, canın qoysun, Qarabağ uğrunda şəhid olsun, yaralı olsun, nə bilim, kasıb-küsüb olsun, pul olmasın. Sonra İlham Əliyev kimi gələsən, çıxasın yuğun başını əzəsən onu. Əfəz Elçi bəyin vaxtında bizim buraxdığımız ən böyük səhv idi. Buna imkan verməyəcəyəm. Sabah bu mövzunu çıxaram müzakirəyə. Onun hüquq əsasları, din əsasları İlham bəy, çox xahiş edirəm. Siz də hazırlaşarsınız. İnşallah. Mən Qurban bəy, belə hesab edirəm ki, Allahın izniyle bu günlərin biz təbii ki, haqqı haqq eləməyənə, o haqqı eləməyənə aparıb siz hansısa bir mükafatı verərsinizsə, təbii ki, o cəmiyyətin düzəninin pozulmasına sabah danışaram. Necə ki, bu günlərin bizdə bugün o baş verir və zamanımız sona artıq yaxınlaşır. 3 dəqiqə vaxtımız qalıbdır Qurban bəy. Dua eləyək bir yerdə ki, Allah təala bu günləri bizim bu uyğur qardaşlarımızla, uyğur bazılarımızla bağlı o qanunda heç bir qatqısı olmayan tam türk əsilli bir millətimizlə bağlı olaraq sərgilədiyimiz bu verilişi bu mübarək Ramazan ayının içərisində Allah savaba yazsın inşallah. Sizdi, bizdi və Allah bizim bu yeni kanalımıza bərəkət versin, qüvvət versin, güc Amin. Versin ki, biz də bu insanlarımıza buradan lazımınca, layiqınca xidmət göstərə bilək. Bu qədər Qurban bəyə təşəkkür edirəm. Gecəniz xeyrə qalsın. İnşallah sabah Allahın izni olarsa yenidən bu efirdə görüşərik. Sağ olun, minnətdar. Sağ olun, var olun, təşəkkürlər. Əzizim vətənlər, dəyərli dostlar, xahiş edirəm. Kanala mütləq abunə olun, yaddan çıxmasın ki, vaxtında sizə xəbərlər gəlsin. Özdə abunə olundan sonra balaca karakol çıxışarası vurun ki, sizə mesaj gəlsin və paylaşın. Mümkün qədər çox paylaşın ki, adamla tapa bilmirlər. Çox tezliklə biz yenə də Sevinç Osman qızı demişkən 30 bini keçəcəyik. Yazı deyə də 30 bin birisi də deməkdir seçki vaxtı. İnşallah çox tezliklə 100 bin olacaq. Bu kanalı 100 binə çatdırmayınca durdu yoxdur. Gecəniz xeyrə qalsın. Allah mənd olun, var olun. Allah oruçlarınızı, namazlarınızı və dualarınızı qəbul eləsin. Amin. Allah bizə birlik versin, həmrəlik versin. Allah bizə qələbə qismət eləsin. Allah Taala bizə cəsarət versin və öz güc və qüdrətindən bizə pay versin ki, heydərizmi tezliklə başımız üstündən tarixin zibilliyinə ataq. Tezliklə torpaqlarımızı azad edək. Ələlə verək və azad Azərbaycanda insan kimi xalqımızın özünə, tarixinə, keçmişinə və gələcəyinə uyğun, layiq bir formada yaşa bilək. Eşq olsun sizə. Var olun. Yaşasın Azərbaycan.
Yaşasın Azərfilm ailəsi. Sağ olun.